6 il bundan əvvəl yanan Diglas Ticarət Mərkəzinin ərazisində yeni ticarət mərkəzi tikiləcək. Bu əraziyə çəkilişə gedərkən əslində bu xəbərdən məlumatsız idik. Çünki illərdir həmin ərazi hasara alınıb və heç bir iş aparılmırdı. 2019-cu ildə tamamilə yanaraq məhv olan Diglas Ticarət Mərkəzinin qarşısındayıq. Təxminən 6 ildən artıqdır ki, bu ticarət mərkəzinin ərazisi hasara alınıb və bu vəziyyətdə saxlanılıb. Qeyd edim ki, əvvəllər burada müxtəlif təyinatlı obyektlərin tikiləcəyi deyilsə də, bunun hansısa bir iddiadan olduğu elə bu gün də öz aktuallığını qoruyur və hələlik faktiki olaraq ərazidə hər hansı bir tikinti işi aparılmır. Digər vətəndaşlar da hər hansı tikinti işlərinin aparılmadığını bildirdilər. İçəridə sadəcə bir texnika vardı. Aktiv hər hansı bir iş getmirdi. Bilmirəm. Anlayışım yoxdur. Əmi bilmirsiniz, burada nə tikəcək? Vallahi bilmirəm. Bilmirəm mən. Neçə ildir bura bu vəziyyət? Vallahi nə deyim. Onlar üçün 6 il var. 5-6 il. 2019-dan yanıb da. Bəlkə də Nə deyəsən. tikəcəklər? Ümumiyyətlə əvvəl nə deyir? Onlar biz bilmirik. Tikinti gedir burada, yoxsa yox? Bilmirəm. Ancaq araşdırmamız zamanı məlum oldu ki, nəhayət həmin ərazidə yeni ticarət mərkəzinin tikilməsi planlaşdırılır. Özünü iş icraçısı kimi təqdim edən bu şəxs əvvəlcə danışmaq istəməsə də, sonradan bildirdi ki, hazırda sənəd işləri hazırlanır və yeni mərkəzin tikilməsi üzərində iş gedir. Nə tikiləcək burada? Əvvəlki ticarət mərkəzi dedim. Bərpa olunacaq. Bəli. Nə vaxtda təxmini planlaşır? Bilmirəm, hələ sənədlər hazırdır. İçəridə problemlər var, kabel xəttləri var, kanalizasiya xəttləri var. Olan yeri dəyişməlidir, sonra işləməlidir. Məsələ ilə bağlı Nizami rayon icra hakimiyyətinə də müraciət etdik. Oradan isə bildirdilər ki, həmin ərazi özəl mülkiyyətdir və bununla bağlı hər hansı açıqlama vermirlər. Dövlət Şəhər Salma və Arxitektura Komitəsindən də bununla bağlı hər hansı açıqlama olmadığı bildirildi.